Dekabrın ikisində Bakı Ağır Cinayətlər Məhkəməsində həbs olan sabiq deputat Gülər Əhmədovan cinayətçi üzrə məhkəmə prosesi başa çatıb. Məhkəmədə sabiq deputata son söz verilib. O çıxışında özünü təqsili bilmədiyini və şəhərləndiyini deyib. Stad, Quran gətirin əl basım ki, mən dəraduz deyiləm və İrşadın pulu məndə deyil. Bəlkə jurnalistlər bunu axtarıb tapa bilməyəcəklər, amma tarix hər şeyi tapacaq. Gülər Əhmədova son sözündə prezidentə də müraciət edərək Heydər Əliyev yoluna hər zaman sadiq qaldığını bildirib və ölkə başçısından ailəsinin səhhətini nəzərə almağı xahiş edib. Fasilədən sonra hökm oxunub və Gülər Əhmədovanın 3 il azadlıqdan məhrum edilməsi barədə qərar verilib. Gülər Əhmədova, Beynəlxalq Universitetin sabiq rektoru Eşid Abdullahovun yaydığı qalmaqalı videodan sonra deputat mandatından imtina edib. Fevralın 13-də onun barəsində həbs qəti imkan tədbiri seçilib və bu müddət daha sonra 2 dəfə artırılıb. Gülər Əhmədova özgən küllü miqdarda əmlakını ələ keçirməkdə və ağır cinayəti gizlətməkdə təqsirli bilinir. 178.3.2